Azərbaycanda yoluxma halları 3 dəfə az qala azalıbdır. Yəni son 2-3 həftə ərzində biz müqayisə etsək, görərik ki, Azərbaycanda 90, 104, 105, 80 nəfər yoluxma halları müşahidə edilirdi. Amma son günlərdə artıq 28, 30, 38 belə hallardır. Bu da ki, o icazəli evdən çıxma 5 aprel tarixində tətbiq olunduqdan 6-7 gün sonra biz bunu gözləyirdik. Yəni bu mütəxəssislərin, epidemioloqların, infeksionistlərin deməli təhlilləri, araşdırmaları nəticəsində və İtaliya ilə Çinin, İspaniyanın təcrübəsindən irəli gələrək və elə də oldu. Prinsip ki, artıq infeksiyanın özü nəzarət altındadır. Yəni dövlət, müvafiq dövlət qurumları tam nəzarətə götürüb infeksiyanı. Yumşaldılma tədbirləri qaçılmazdır. İnsanlar prinsipcə müasir dövrdə bu qədər uzun müddət evdə qalması, təhsildən yayılması, iqtisadiyyatın çökməsi, sosial problemlərin daha da genişlənməsinə bu özü-özlüyündə koronavirusa bənzər problemlərə gətirib çıxara bilər, insanların ölümünə də səbəb ola bilər. Ona görə bütün ölkələr bu istiqamətdə müvafiq tədbirlər görürlər. Bildiyiniz kimi cənab prezident çıxışında qeyd etdi ki, əgər yoluxma halları birdən artarsa, bu zaman mütləq şəkildə karantin tədbirləri yenidən tətbiq olunacaq və sərtləşdiriləcəkdir. Yəni bu da o deməkdir ki, Azərbaycan dövləti, dövlət başçısı məhz insanların sağlamlığına daha çox üstünlük verir və iqtisadiyyat əlbəttə ki, ikincilidir burada. Azərbaycanda ölüm halları da çox aşağıdır. Xoşbəxtlikdən bizim səhiyyə sistemi artıq bu 2 ay, 3 ay ərzində çox koronavirusla bağlı hazırlıqlarını tam şəkildə yüksək səviyyəyə qaldırdı. İcmari tibbi sığorta, təbib, Səhiyyə Nazirliyi, bütün qurumlar birgə əl-ələ verib fəaliyyətin təmin etdilər ki, artıq koronavirus biz əvvəllər çox ehtiyat eləyirdik ki, xəstələrin sayı birdən çox olarsa səhiyyə sistemi çökə bilər. Bu, digər ölkələrin təcrübəsində biz əslanaraq bunu dedik. Hətta inkişaf etmiş ölkələr belə, İspaniya, İtaliya kimi, Böyük Britaniya kimi, Azərbaycanda xoşbəxtlikdən bütün görülmüş tədbirlər nəticəsində bu baş vermədi və artıq sistem daha püxtələşib, daha hazırlıqlıdır ki, koronavirusla mübarizəni əzmkarlıqla davam etdirə bilsin. Ona görə karantin tədbirləri yumşaldılması nəzarətin götürülməsi deməyinə anlamına gəlmir. Nəzarət təmin olunacaq, gündəlik statistikalar, təhlillər aparılacaqdır və əgər artım olarsa, müvafiq şəkildə dövlət qurumları da operativ qərargahla öz tədbirlərini görəcəkdir.